Psikolojisine toxunmadıq. Bu çox önəmlidir. Niyə görə? Ona da toxunaq. Niyə görə? Çünki çox qısa deyəcəm. Yox, buyurun, lap geniş də vara bilərik. Onun hər birimizin yadında xatirəsinə həkk olunub ana və paçtalyon şeiri. Gün o gün olsun ki şeiri. Qafurun qəlbi şeiri. Qafurun qəlbində nəyi tərənnüm edir? Bəli, Qafur Məmmədov Sovet var qəhrəmanı onun həyatını. Amma o göstərir ki, Azərbaycanlı kişisi erməni kimi komandirin arxasında gizlənmir. Və Qafur komandiri Sinetskini güllədən qorumaq üçün öz sinəsini qabağa verib, özünün həyatına son qoyur. Amma komandirini xilas edir. Yəni orada da Süleyman Rüstəm poetik boyalarla Azərbaycan kişisinin, Azərbaycan oğlunun qəhrəmanlığını göstərir. Əlbəttə. Gün o gün olsun ki şeiri, bax bu gün də, bu gündən də... Mən əzbərdən bilirsiniz o şeiri. Bir bənd söyləyəcəyəm, bu gündən də səsləşən bir şeirdir. O şeirdə, şeiri oxuyanda görürsən ki, o bizim əskərləri qəlbiyə daha da yaxınlaşdırır, daha da ilhamlandırır və eyni zamanda ərinin, qardaşının, oğlunun yolunu gözləyən, deyək ki, anaların, qız gəlinlərin o həsrət dolu ürəklərini ovundurur. Aha, bəli. Gün o gün olsun ki, qurtarsın dava, dağılsın buludlar, açılsın hava, alınsın düşməndən intiqam, qisas, torpaq nəfəs alıb dincəlsin biraz. Yaxası ordenli igid yar gəlsin, xəbəri gəlməyən oğullar gəlsin. Gün o gün olacaq, o gün gələcək, bəşər dincələcək, həyat görəcək. İnşallah biz o günü gözləyirik. Torpaq dincələcək. Və şəhidlərə, şəhidlərin ruhunda olan bir Süleymanın bir şəhidlərin ruhu qarşısında bir şeir yazmışdı və analara xitabən o şeir ümumiyyətlə ciltlərində olsa da heç bir zaman səslənməyib. Amma bugün şəhid analarına səslənən bir çağırışdır. Mən onu oxumaq istəyirəm. Buyurun, buyurun, bir məmniyyətlə, buyurun. Biz gedirik azadlıq üçün döyüşə. Sinələri dağlamayın, analar. Şəhid olsaq, yaşarmasın gözünüz. Başa qara bağlamayın, analar. Bir vaxt deyib gülənlərin yasını, düşmən bağrı dələnlərin yasını, bu günlər üçün ölənlərin yasını uzun illər saxlamayın, analar. Unudulmaz azadlıq üçün ölənlər, bizi anar bizdən sonra gələnlər, bizim kimi el qədrini bilənlər. Ağlamayın, ağlamayın, analar. Təşəkkür edirəm. Qafar müəllim, onu indi siz burada duz çörəyi itirmə şeiri, insanın deyir şərəfi, bəzəyi məncə, inan nə ipəkdir, nə tirmə oğlum, yaxşıdan yaxşı ol ellər içində, dostuna bir ziyan yetirmə oğlum. Yersiz gülümsəmə, yersiz ağlama, bir könül də qırma, sinə dağlama, sirrini ellərdən gizli saxlama, dilinə yalan söz gətirmə oğlum. Yel qanadlı illər ömürdən gedir, insan zəhməti ilə kamala yetir. Bağında nərgizlər, lalələr bitir, tikanlar, qanqallar bitirmə oğlum. Ürəyim arzuyla doludur dolu, hünər meydanıdır bu həyat yolu. Bilmədiyin işi gözü yumulu, söz verib öhdənə götürmə oğul. Oxu öyüdümü sən sətir-sətir, dilindən məclisə səpilsin ətir. Qazancını itir, malını itir. Amma düz çörəyə itirmə oğlum. Ay, doğrudan da mən düşünürəm ki, doğrudan da bizim elə biz hamımız bu qənaətdəyik ki, xalq şairi Süleyman Rüstəmin ümumiyyətlə poeziyası, onun yaradıcılığı qətiyyətlə demək olar ki, ədəbiyyatın solmayan səhifələrindəndir. Mənə elə gəlir ki, qapar mən bir balaca davamı olaraq. O davamı olaraq olsun, bir balaca yavaş-yavaş axır dəqiqələri yaxınlaşırıq, bəli. Bu dünyada şan şöhrət atsan, hünərlər göstərən qəhrəmanındır. Bəli, üzü ağlıq, alnı açıqlıq, zəhmətdən doymayan mərd insanındır. Ozanı olduğun bu gözəl vətən, heyranı olduğun bu gözəl vətən, qurbanı olduğun bu gözəl vətən sənin xəzan bilməz gülüstanındır. Dünya beş günlükdür deyənə yazıq, döşünə, başına döyənə yazıq, çörəyi zəhmətsiz yeyənə yazıq, həyat yaşamağı bacaranındır. Mən kiməm, nəçiyəm, qoy ellər desin. Yazıb pozuram ki, könüllər desin. Məndən sonra gələn nəsillər desin.
Bu 3-4 kəlmə də Süleymanındır. Allah rəhmət eləsin. Təşəkkür edirəm. Ruhu şad olsun doğrudan da xalq şəhərimizdən. İndi biz əlbəttə ki müəyyən qədər yalnız vara bildik. Müəyyən qədər sizin təşəkkür edirik ki söhbətlərinizlə bu mövzuya bir balaca təkan verə bildik. Amma əlbəttə ki Süleyman Rüstəm haqqında saatlarla, günlərlə onun poeziyası haqqında danışmaq olar. Amma Bəkir Nəbiyev nə deyirdi akademik? Süleyman Rüstəmin poeziyası Azərbaycan poeziyasının müxtəsər ensiklopediyasıdır. Ay, təşəkkür edirik, Qafar müəllim. Çox sağ olun, minnətdarıq sizə bu dolu maraqlı çıxışınıza görə. Təşəkkür edirik Aypara İnstrumental Ansambuluna, Aytən xanım, Pərviz bəy, Ədalət bəy, hər birinizə ürəkdən minnətdarıq edirik, digər musiqilərimiz. Sonda Süleyman Rüstəm yaradıcılığına yenə sizin vasitənizlə üz tutacağıq. Amma bir söz şəklində eşidək Aytən xanım, nə oxuyacaqsınız? Hansı poeziyonla səslənəcək? Yəni son olaraq, bugünün son olaraq. Sevən könüllərdə axtararsınız. Ay, doğrudan çox sevirəm. Bu, buyurun Qafar müəllim. Mən ədəbiyyat sevərlərə, poeziya həvəskarlarına, musiqiçilərə, xüsusən xanəndələrə, müğənnilərə bir müjdə vermək istəyirəm. Bir həftədən sonra artıq mənim redaktəmlə, mənim Süleyman Rüstəmin Nəğmələrdə Döyünən adlı kitabı işıq üzü görəcək. O kitabda Süleyman Rüstəmin bütün mahnıları, notlu-notsuz mahnıları, notlarla birlikdə və Süleyman Rüstəmin mahnıya uyğun şeirləri, muğamda oxunan qəzəlləri təklif olunacaq bizim musiqiçilərimizə, xüsusən müğənnilərə, xanəndələrə. Bu çox böyük müjdə olacaq və hesab edirəm ki, Süleyman Rüstəmin 110 illiyinə mənim tərəfimdən böyük bir töhfə olacaq. Təşəkkür edirəm. Musiqi sevərlər üçün, poeziya sevərlər üçün doğrudan çox böyük töhfədir. Çox sağ olun. Təşəkkür edirik. Dəyərli musiqiçilərimiz, sizinlə də bugünkü proqramı yekunlaşdırırıq. Buyurun, söz sizə veririk.
Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Bələstan uşaqlar, əziz dinləyicilərimiz. Doğrudan da yaxşı deyiblər ki, hər bülbülün öz ürək, öz könül nəğməsi olur. Hər bir şairin də, hər bir qələm əhlinin də özünün sevdiyi mövzular olur. Biz bugün xalq şairimiz Süleyman Rüstəmin sevdiyi mövzulardan, onu rahat və narahat edən mövzulardan əlbəttə ki, söhbət açdıq. Poeziyanın və musiqinin şübhəsiz ki, gücü ilə. Burada istər-istəməz musiqi gedərkən kitabı vərəqlədim, Süleyman Rüstəmin kitabını. Deyir, insana qarış gəl bu həyatın selinə, min işıq yansa da hər evdə işıqlanmaz otaq. Yanmasa məncə beyinlərdə, ürəklərdə çıraqdır. Oradan da Süleyman Rüstəm xalq şairimiz nə yazır yazsın, nədən yazır yazsın, onun yazdığı hər bir əsər bizə qüdrətli, inamlı bir musiqinin sədalarını eşidirəcək qulağımıza. Bəli, ruhu şad olsun deyirik. Xalq şairimizin sizə sağlam deyirik, özümüzə də salamat olmağı arzuluyoruq. Şairin iş otağı. Burada hər bir detalda onun dəmir kimi möhkəm əllərin izi var. Otaqdakı hər bir yazı masası, qələmi, kitabları, tüssüyə həsrət qalan qəlyan trubkası, oxucularla görüşdə ona ərmağan edilmiş hədiyyələr, həmişə şairə vaxtı, zamanı xatırladan saat, bu qədim kitab şkafları, dostlar üçün qəribsəmiş qoşa kristollar, şairin nəfəsi və baxışları hopmuş hündür tavan, bir sözlə, bu otaqda hər şey ondan söz açır. Bu gözəl heykəlciklər bəlkə də şairin ilham pərisiymişlər. Nə bilmək olar? Şairin sağlığında olduğu kimi qorunub saxlanılan, bugün xatirəyə dönmüş bu əşyalar sanki indicə qapının açılacağını və ev sahibinin otağa daxil olub xoş sözlə onları oxşayacağını gözləyirlər. Bəlkə elə ona görə şairin oğlu Azad, nəticəsi Süleyman, bu otaqda heç nəyi dəyişmək istəmirlər. Əksinə, bu kitablarla, əşyalarla ünsiyyətdə olmaqla şairin ruhunu şad edirlər. Götür dünyasıdır əzizlərimiz. Biz oxuya-oxuya, öyrənə-öyrənə, görə-görə o dünyanı yaradırıq. Könül dünyamızı.